20-ci ildə 9 fevralda seçki saxtalaşdırılanda, bax bu Xəzər rayonunda 44 günlük müharibədə şəhid olan oğlanlarımızın da səsi saxtalaşdırıldı. Onların iradəsi heçə sayıldı. Amma bugün bəhbəhlə Sultan Məmmədov və yaxud da Rauf Əliyev həmin şəhid qəbirlərini, ailələrini gedir ziyarət edir. Şəhid analarına baş çəkir, atalarına baş çəkir. Və siz həmin şəhidlərin, şəhid analarının, şəhid atalarının səslərinə və iradələrinə üzr istəyirəm ifadəmə görə, heçə sayaraq, gedib həmin mandata alanda və siz öz namusunuza, kişiliyinizə, qeyrətinizə necə sığışdırdınız? Aycamad, ayıq olmaq lazımdır, yatmaya fil qulağında. Üzr istəyirəm, göydə uçan quşların qabağına dən atırlar, onları tora çəkmək üçün. O cürlə dən atırlar bizim qabağımıza. Sultan Məmmədov belə şəhid qədri biləndi, şəhid ailəsi qədri biləndi. Həmin ailənin səsinin oğurlanması hesabına o mandatı ki əldə edib, haram olsun ona. Kişiliyi olan dərhal imtina eləyər ki, mən bu mandatın üzərində qan var, başa düşürsünüz qan. Ayıbdır, ayıbdır, ay insanlar, bax bu belə şeyləri fikirləşmək lazımdır. Şov düzətirlər. Məndəm icra başçısı ilə gül qoydular, qəbirlərin yanında şəkil və sən o icra başçısı deyildin, siyasi sifarişlə bu qədər insanların şəhid ailələri daxil olmaqla, şəhidlər özləri daxil olmaqla onların səslərinin saxtalaşdırılması, səslərinin və iradələrinin oğurlanmasına rəhbərlik elədin. İndi şov göstərirsiniz, şovmen olmuşsunuz mənim üçün, kamera qabarında proza verirsiniz. Hanı qeyrət? Hanı kişilik? Siz məni aldada bilmirsiniz. Elə bilirsiniz, Allahı aldadırsınız. Baxıram, bugün ürəyim partlayır. Taliban barəsində hamı yazır. Və bəlkə öz ölkəmizdən də yazayım, öz ölkəmizdən də məşğul olaq. Talibanı pisləməyə nə var? Aramızda minlərlə kilometr məsafə var. Oradakı Talibanın heç birinin əli gəlib sənə çatmayacaq. Bilirsiniz, insanlar, bilmirəm qorxuya görə, bilmirəm cəsarətin olmadığına görə, bilmirəm imanın olmadığına görə, çox əcib qərib deyə, 1400 il bundan qabaq ölüb getmiş Yezidlə düşmənçilik eləməyə nə var ki? Söhbət ondan getmir ki, İmam Hüseyn əleyhissalamı yad eləməyək, xeyr, əsla, o yaşayacaq, nə qədər bəşəriyyət var, İmam Hüseyn əleyhissalamın məktəbi də yaşayacaq, onun hərəkətləri də yaşayacaq. Aşuranı aradan aparmaq mümkün olmayacaq. Onun ilə işimiz yoxdur. Amma 1400 il bundan qabaq Şimrə, bilmirəm Ömər Sədə və yaxud da Yezidə lənət oxumaqla bugün bizim hansı problemimiz həll olunur? Axı siz bilirsiniz ki, Yezidin sizə əli çatmayacaq. Ona görə onun ilə müharibə aparmaq, o cürlə mübarizə aparmağı seçirsiniz. Bəs necə olur ölkəmizin içində Hicablı xanımlar pasport üçün şəkil çəkdirməyə gedəndə onların hicablarını açdırırlar. Bu zülüm deyilmi? Zülümdür. Azərbaycan əskərini o cürlə zorlayıb işgəncələr altında öldürürlər. Zülüm deyilmi? Zülümdür. Və niyə görə buna susqun qalmalıyıq? Və onları çağırış eləyəndə ki, ay insanlar, bax ona 1400 il bundan əvvəl baş vermiş hadisəyə necə münasibət bildiririk? Və yaxud da Əfqanistanda Talibana necə münasibət bildiririk? Bilmirəm, Fələstində Qüdsün bombalanmasına, məscidlərin bombalanmasına necə mövqeyə bildiririk, münasibət bildiririk? Onların dörddə biri qədər ölkənin içində olan zülmə münasibət bildirsək, bizim vəziyyətimiz bilirsiniz nə qədər düzələr? İnsanı qınırlar ki, sən Aşuraya qarşı danışırsan, mənləm dinə qarşı danışırsan, ay hay, ay hay, ay hay. Vallahi bu üzr istəyirəm. Yataqda uzun illərdir yatağa pərçimlənib qalmış qoca nənələr də belə 14 əsr bundan qabaq ölüb getmiş insanlarla mübarizə apara bilir. Ona nə lazımdır ki? Ancaq dilin hərəkəti lazımdır. Lənət oxumaq və salam. Ondan fərqimiz olmasın. Hə? Bəs bu ölkə bizim balalarımızın gələcəyi oğurlanır. Siz elə bilirsiniz ki, mandatı, səsi oğurladılar ancaq bizim cibimizdəki pul,
uşaq pulu və yaxud da qaz pulu qalxdı, benzin pulu qalxdı, ancaq buna təsir edir. Valla yox. Bizim hələ dünyaya gəlməmiş övladlarımızın və nəvələrimizin haqqı uğurlanır. Amma biz hələ də susacağıq. Hələ də xəyali təxəyyülümüzdə özümüz üçün canlandırdığımız masonluqla mübarizə aparacaq. Sən masonla nə edə bilərsən? Sən Amerika'ya nə edə bilərsən? Azərbaycanda oturmasan, nə edə bilərsən Amerika'ya? Sən İsrailə nə edə bilərsən? Nəsə edə bilirsənsə, gəldiyinə biz də eləyək. Olmaz belə, evin içində zülüm xirtdəyə qədər çatıb.